Tərtərin daha bir yaşayış məntəqəsində partlamamış top mərmisi aşkar edilib. Mərmi rayonun təmas xəttinə yaxın Qazyan kənd ərazisindəki taxıl sahəsində tapılıb. Əraziyə Anamanın çevik əməliyyat qrupunun əməkdaşları cəlb ediliblər. Onlar mərminin düşdüyü ərazinin ətrafını lentlərlə əhatiyə alıblar. Torpağa sancılan mərmi qazılaraq çıxarılıb. Anama əməkdaşları bildiriblər ki, daşınması mümkün olmadığından mərmi yerindəcə zərərsizləşdiriləcək. Hazırda gördüyünüz mərmi 122 mm OF-56 top mərmisi, yəni qəlpəli sursatdır və düşüb əkin sahəsində partlamamışdır. Əməliyyat şəraitinə uyğun olaraq çevik əməliyyat qrupu onu əməliyyat tədbirinə uyğun əməliyyatımızı həyata keçirir və partlayış yolunu zərərsizləşdirəcək.